Mən aşkın da, sevginin de ne olmadığını senden öğrendim Aytac. Bilirsən, sevgi belə qorxmaqla, qaçmaqla olmur. Yanımda olmamağı seçdin. Bəs başqa ölkəyə, başqa yerə getmək nə idi, hə? Niyə etdin? Nədən etdin? Bilmədin, mən sənin bu ölkədə olmağına nəfəs alıram. Düşünmədin, güvəndiyim dağlar sənə də qar yağarmış. Mən səni sevirəm deyəndə deyirdin sevgi sözlərlə olmur əslində. Əslində haqlıydın. Sevgi sadəcə sözlərlə deyil. Tutulabiləcək sözlərlə olur. Sən verdiyin sözün heç birini tutmadın. Canın sağ olsun. Sənin yerini də mən tutarım. Adamın biri böyük eşqi sevir, uğrunda illərlə mücadilə edir, ömrünü yar edir. Bir digəri gəlir, heç nə etmədən əldə edir. Bilirsən, insanı incidən nə başqasını əldə etməsi, nə də sevdiyinin səni sevməməyi deyil. Sadəcə düşünürsən, heç mi dəyər vermədi mənə? Cəhənnəmin dibindəyim desək, yanına girəcək qədər sevdim səni Aytac. Deyiləcək çox şey var. Mesajlarımın arasında yazdığım "Səni heç vaxt tək buraxmayacağım" yazısını gördüm. Söz də verdin. Yenə canın sağ olsun. Ömrümün üzərinə 30 ömür keçsə belə yenə sənə aşiq olduğum ilk gündəki kimi sevəcəm Aytac, bunu əslə unutma. Bilirsən, bu həyatda səni məndən daha çox sevə biləcək biri yox ki. Buna görə mi ən çox məni üzdün, məni qırdın? Sənin telinə zərər gəlsə, ən çox mənim canım yanar. Mən üzülərəm, bunu bilirsən. Sən onunla başqa yerə gedərkən məni bir daha öldürdün. Mən bu matəm ayında anamızın matəmini tutarkən, sənin yoxluğunu yaşayarkən sən onunla başqa yerə getməyi tərcih etdim. Heç mi düşünmədin məni? Hə? Heç mi? Sən iki nəfərin ahilə heç vaxt yaşaya bilməyəcəksən. Bunu əslə unutma. Mən səni Elif tək sevdim. Bilirsən Elif nə demək? Hı? Elif bir demək. Tək demək. Elifdən qeyrisi yox. Mənim üçün yaşadığımız hər şeyə rağmən, mən yenə səni sevərdim. Mən səni qəlbimə yazdım ilk və son, bilirsən? Sən onunla nədən getdin, hə? Nədən getdin? Və düşünmədin, dağ-dağa rast gəlməsə də bir gün mənlə rast gələsən. Düşünmədin bunu, hə? Düşünmədin sabah sağ-salamaz qayıdıb gəlməyəsən. Düşünmədin bunu. Yenə canın sağ olsun. Yenə canın sağ olsun. Mən səni Allaha xatir sevdim bir kəs. Allaha xatir. Sözümün, yeminimin, andımın üstündə dayandım. Sona qədər dayanacağım.
Allah görür her şeyi. Derdim gelirim derdimin üstte, taçı sen iste, gözlerim üstte, yerim var senin kalbimin üstte, ölerim gelersen kabrimin üstte.